Qaranlığa dalıb çıxan ruhumda əsər qorxunun səssiz fırtınası, soyulan dərisindəki cırılan ətinin cırıltısı. Axar qanlar gözlərindən cücərmiş sevgidən qoparılan qəlblərin, ürəksiz döyünən bədənlərin, duyular nəfəsindən tehninin dərin quyularında bağıran fısıltısı həzin, beynindəki yaratıqları çəkən əziyyətin, ələ keçirmiş tehninin hər zərrəsin. Sevinç sayma sen onun acı gülümsemesin. Bu feryadıdır her gece karanlıkta yatağının altında gizlenenlerin. Korkunç yüzündeki her bir izin günahındır, sevgi dolu her an senin. Acı sayma sen benim ölerken ağrı dolu son nefesim. Bu kurtuluşudur içimde yatan her bir kara kölgenin.